Əziz dostlar, dəyərli dostlar, bir neçə vaxtdır ki, mənim dəyərli dostum, əziz qardaşım Elxas müəllimin bir şeirinə rast gəldim, Dağlar şeirinə. Çox xoşum gəldi o şeirdən, mən qəti qərara gəldim ki, o şeiri mütləq səsləndirəcəm. Elxas müəllim çox gözəl poeziya nümunəsi yaradıbdı bu şeirdə. Çox xoşum gəldi bu şeirdən. Özünüz bilirsiniz də, Elxas müəllimi çox yaxşı tanıyırsınız. Ziyalı dostlar, Elxas müəllim şeirin, sözün, poeziyanın, fikrin xiridarıdır, sözün xiridarıdır. Elxas müəllimin sözün gözəlliyini yarada bilən filosof yazışımızdır. Elxas müəllim bu şeirdə o qədər bir gözəllik yaradıb ki, Elxas müəllim söz xiridarıdır da, Elxas müəllim sözün sərrafıdır. Elə bir gözəllik yaradıbdır ki bu şeirdə, Dağlar şeirində, şeirin adı Dağlardır. Sanki məni də özü ilə bu dağlara, bu gözəl dağlara apardı, özü ilə bərabər Elxas müəllimlə gəzdik o dağları, o çayları, o ormanları. Həmin elə o bulaqdan da su içdik, gəldik. Elxas müəllim çox gözəl bir poeziya nümunəsi yaradıbdır. Dəyərli dostum, qardaşım Elxas müəllim, gözəl insan. Allah sizə can sağlığı versin. Allah ömrünü uzun eləsin. Allah balalarını, nəvələrini qorusun. Allah ömrünüzü uzun eləsin. Yaşayın, yaradın bu gözəlliyi tez-tez bizə, zaman-zaman, vaxt-vaxt bizə bəxş eləyin, əziz qardaşım. Əziz dostlar, indi buyurun həmin o Elxas qardaşımızın Dağlar şeirinə buyurun qulaq asın. Yaman qəribsədim, düşdü yadıma. Yaman qəribsədim, düşdü yadıma. Başdan papaq salan o uca dağlar. Gözümü açandan doğmalaşdığım, kəndimdən çox yaşlı o qoca dağlar. Çiçəyin toplayıb otun çaldığım, çiçəyin toplayıb otun çaldığım, nobatda yorulub yatıb qaldığım, indi xəyalına şirin daldığım, güneyli, quzeyli o haça dağlar. Orada çox tanışdı cığırlar, izlər. Orada çox tanışdı cığırlar, izlər. At yalı adlanan zirvədə düzlər. Həsrətin çəkdiyim çeşməli gözlər. Dura dodağımda maç-maça dağlar. Dura dodağımda maç-maça dağlar. Yenə həmin vaxtı uşaqlıq çağı. Yenə həmin vaxtı uşaqlıq çağı. Olaydı canımda qoçaqlıq çağı. Xəyalda ürəyin bir şıltaqlığı, zirvənə qalxmağa qoy uça dağlar. Başımda qar olub ucalığından, başımda qar olub ucalığından, şaxtanın, boranın sıcaqlığından, nə bilim, bəlkə də qocalığından. Qar salıb Elxas da bax saça dağlar.
başında qar olub ucalığından, şaxtanın, boranın sıcaqlığından, nə bilim, bəlkə də qocalığından qar salıb Elxasta bax saça dağlar. Qar salıb Elxasta bax saça dağlar.